Herkese selamlar, kanalıma hoş geldiniz. Bugün Karpatka tortunun reseptini sizlerle bölüşeceğim. İlk önce kremini hazırlayacağım. Bunun için kazana 1 stekan şeker tozu, 1 adet yumurta əlavə edip karıştırıram. Daha sonra yarım litre süt, 1 stekan un əlavə edib topak olmayana kadar karıştırıram. Orta ateşdə qatılaşana qədər bişirirəm. Soyması üçün başqa bir qaba qoyub üzərini streçlə örtürəm. Xəmiri üçün qazana 100 qram yağ, 1 xörək qaşığı, şəkər tozu, 1 çimdik duz əlavə edib yağ əriyənə qədər orta ateşdə qarışdırıram. Daha sonra 1 stekan un əlavə edib bişiririk. Soyuyan xəmirə 1 çay qaşığı qabartma tozu əlavə edib mikserlə qarışdırıram. Daha sonra 4 ədəd yumurtanı tək-tək əlavə edib mikserlə qarışdırırıq. Xəmirimizi keks qabına əlavə edib 160 dərəcədə təqribi 1 saat qədər bişirirəm. Xəmiri 2 hissəyə ayırıb elə də bişirmək mümkündür. Xəmirin bişərkən kremini tamamlayırıq. 150 qram yumşaq kərə yağına 2 paket vanilin əlavə edib mikserlə ağırana qədər qarışdırıram. Kremi az-az əlavə edib mikserlə qarışdırırıq. Bişən tortu 2 hissəyə ayırıram və ortasına hazırladığım kremi bol-bol qoyub yayıram. Bir gecə soyuducuda saxlayıram və daha sonra üzərinə şəkər kirşanı sərpirəm və çiyələklərlə bəzəyirəm. Ağızda əriyən çox, amma çox dadlı tort alınır. Sınamağınızı mütləq tövsiyə edirəm. Gələcək videolarda görüşənə dək, hələlik!